Əlbəttəsiniz, salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Qazaxıstanda baş verən hadisələr həqiqətən gözlənilən idi. Rusiyada hakimiyyət dəyişikliyindən sonra Vladimir Putin keçmiş əsəri xəyalı ilə yaşayır. O SSC-nin dağılmasını faciə hesab eləyir və keçmiş SSR-ni Rusiya imperiyası şəklində bərpa etməyi planlaşdırır. Bu ideyasını da addım-addım yenididir. Keçmiş Sovet respublikalarını müxtəlif vasitələrlə özündən aslı eləməklə, əzməklə, hədəqorxu gəlməklə, baskılar eləməklə, sərhədlərində problem yaratmaqla bunu bacarır. Bu gün sanki dünyanın yenidən bölüşdürülməsi prosesi davam eləyir. Bəzi ölkələr Amerika, Çin yanımızda olacaq vədlərinə inanaraq yanlış siyasət yürüdür. Onlar bir-bir rus ayısının qurduğu tələyə düşür. Yadınızdadırsa, Rusiya qoşunları Tiflisin 20 kilometrliyinə qədər gəlib çıxmışdı, Tiflisi sındırdılar, indi ortalıqda qalıb. Bundan sonra Ukrayna ilə oyun qurduldular. Ukrayna uduzdu. Əslində demokratiya adı altında düşünülmüş siyasətlə keçmiş Sovet imperiyasına daxil olan ölkələri yenidən Rusiyanın qurbanına vermək təsir dairəsinə salmaq istəyirlər. Bu düşünülmüş oyundur. Qiymət artımına etiraz adı altında təşkil olunan ixtiyaşlar, bu hadisələrin təcavüz aktı kimi xarakteriz edilməsi, Qazaxıstanda terror təhlükəsinin aradan qaldırılması üçün bu ölkənin prezidenti tərəfindən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından əslində Rusiyadan yardım istənilməsi incəliyinə qədər öncədən hazırlanmış plan olub. Mən bir şeyi bilirəm ki, Qazaxıstanın bu gün müstəqilliyi artıq təhlükə altındadır. Bunun başqa adı yoxdur. Biz müstəqil Qazaxstandan danışanda ehtiyatlı olmalıyıq. Bu gün başqa ölkənin ordusu ordadırsa, hansı müstəqillikdən söhbət gedə bilər? Kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı qüvvələri əslində rus ordusudur və qəribədir ki, həmin təşkilatın sədri Ermənistan hadisəyə anında reaksiya verdi və qüvvələrini ora göndərdi. Əgər Rusiya patriarxı Kiril rus ordusu tarixi torpaqlarına giribdirsə, Bu işğaldır. Hələcə işğala məruz qalmayan keçmiş Sovet respublikaları bu barədə yaxşı düşünməlidirlər. Bunu həm xalq, həm dövlətin başında duranlar düşünməlidir. Vədlər verən çox olacaq. Məsəl var. Yetimə gəlgəldiyən çox olar, amma çörək verən az. Keçmiş Sovet respublikaları ciddi müttəfiqlərin yanında olmalıdır. Türk dövlətləri təşkilatı çox təəssüf ki, dişsiz bir bəyanat verdi. Hansı köməkdən danışırsınız? Rus qoşunları Almatının küçələrində mülki insanları qırır. Mən bilmirəm qüllə atanlar, polisin başını kəsənlər, sarayları evləri yanğına verənlər kimdir. Amma 100% əminəm ki, bu Rusiya kəşfiyyat qurumlarının əməlləridir. Səbəb yaradıldı və nəticə ortdadır. Tokay bu yaxınlarda Moskvada dedi. Nüvə silahına ehtiyac yoxdur, firavan yaşamaq olar. Putin'in cavabı. Səddam Hüseyn də elə düşünürdü. Baxın 4 gün sonra nə baş verdi? Bu gün Rusiyanın dövlət adamları, din adamları, kütləvi informasiya vasitələri bir ağızdan deyir. Qazaxstan Rusiya torpaqlarıdır. Biz öz torpaqlarımızdayıq. Ona görə də kimsə Moskvanın göz yaşlarına inanmasın. Özümüzü qorumağı bacarmalıyıq. Türkiyə cümhuriyyəti ilə daha ciddi bağlar qurmalıyıq. Türk dünyası olaraq cəsarət göstərə bilmirik. Əgər ölkə prezidenti xəbərdarlıq eləmədən atəş açın deyirsə, vəziyyət qəlizdir. Türk dövlətləri təşkilatının sözdə yox, əməldə bir olmasının vaxtı çatıb. Xalq Qarsdin Raddin Mehdixanlı. Hörmətli izləyicilər, belə bir şəraitdə Azərbaycanın dövlət müstəqilliyinə təhlükə varmı? Müstəqilliyimizin əvvəlcə təminatı ilk növbədə Azərbaycan xalqı və onun prezidentidir. İlham Əliyev nəzarbayev deyil və inanıram ki, müstəqilliyimizin qorunub saxlanılması üçün sona qədər mübarizə aparacaq. İkinci təminat Türkiyədir. Onu da inanıram ki Türkiyə 100 il bundan öncə olduğu kimi Azərbaycanın müstəqilliyindən vaz keçməyəcək və ehtiyac olsa Azərbaycanın müstəqilliyi uğrunda vuruşacaq. Rusiya öz qonşularının suverenliyinə və ərazi bütövlüyünə hörmətlə yanaşmalı, düşmən xalqlar arasında yaşamaq yolunu seçməməli idi. Başqa imperiyalar qurmuş xalqlar qurduqları imperiyaların dağılması ilə barışdıqları kimi ruslar da SSR-in dağılması ilə barışmalıdılar. Biz Rusiyana dost və bərabər hüquqli münasibətlər qurmuşuq və əməkdaşlığımızı inkişaf etdirə bilərik. Amma hər kəs anlamalıdır ki, Azərbaycan öz suveren hüquqlarından heç vaq imtina eləyəcək. Rusiya Azərbaycanın Qarabağda öz torpaqları üzərində suverenliyini bərpa etməsinə mane olmamalıdır. Azərbaycan xalqı güclüq haqqı Bunu sübut etməyə ehtiyac yoxdur. Biz bunu 1988-ci ildən bəri dəfələrlən öz iradəmizi ortaya qoymaqla sübut etmişik. Azərbaycan xalqı Rusiya sülh məramlı qüvvələrinin ölkəmizdən istənilən vaxt çıxarılmasına qadir idi. Biz bunu tarixdə sübut etmişik, bu gün də sübut eləyə bilərik. Amma indi bəzi məqamlar var, bəzi gözləntilərə ehtiyac duyulur. Biz hadisələrin gedişini çox səbrlə, təmkinlə izləməliyik. Ölkə prezidentinin addığı addımları çox diqqətlə nəzərdən keçirməli, təhlil etməli, ona uyğun olaraq addımlarımızı atmalıyıq. Zamanındansa təbii ki, xalq olaraq iradəmizi ortalığa qoyub Rus sülh məramlarının gəldiyi yerə yolunu göstərməliyik və göstərəcəyik. Bu na mənim şübhəm yoxdur. Bu baxımdan mən arxa ilə düşünmürəm ki, Rusiyanın sülh məramlı qüvvələri məhz Azərbaycan xalqı üçün təhlükədir. Azərbaycan dövlətinin ölkə prezidentinin əzmini qıra biləcək bir gücə malikdir. Bəli, Rusiya güclü ölkədir, lakin xalq və dövlət olaraq dövlət başçımızın rəhbərliyi ilə iradəmizi ortaya qoymaq imkanlarımız da var. Bu iradə artıq 44-cü müharibədə özünü göstərdi. Biz tək Erməni vandallarına deyil, onun arxasında duran beynəhaq güclərə də qalib gəlmişik. Bunu hər kəs bilir. İstər döyüş zəfəsində, istər diplomatik müstəvidə, istər informasiya müharibəsində. Bu birlik həmişə olacaq. Mən əminəm ki, biz zamanında rus hərbiçilərinə ölkəni tərk et diyərək onların yola salınması üçün iradəmizi ortaya qoyacağıq. Hörmətli izləyicilər, Azərbaycan ordusu 2022-ci ildə öz hərbi və döyüş qabiliyyətini artırmağa davam eləyəcək. Türkiyə tipli modelə keçidi sürətləndirəcək. Bunu hər şeydən öncə Qarabağ anklavında Ermənin qanunsuz silahlı dəstərlərinin mövcudluğu və Ermənistanın ölkəmizə qarşı bitməyən ərazi iddiası diktə və zəruri eləyir. Aydındır ki, kapitulyant ölkə ərazi bütövlüyümüzü tanımırsa, demək hansı revanşist planlar barədə düşünür. Odur ki, qalib olsaq da, ayıq sayğılığımızı bir an belə əldən verməməli. Azərbaycan prezidentinin bəyan və xəbərdarlıq elədiyi kimi, Ermənistanda baş qaldıracaq istənilən revanşist qisasçı planları is meylləri dərhal və ən sərhəklə şəkildə bələyindəcə boğmalıyıq. Bundan ötrə Ermənistan üzərində əzici hərbi üstünluğumuz, saz vəziyyətə saxladığımız dəmir yumruq daim ən təsirli vasitə olaraq qalacaq. Baratımız həmişə qurulmalıdır. Çünki hansı xain millətlə qonşu olduğumuzu heç vaq unutmamalıyıq. Ermənistana sülh təklif eləməyə yanaşı müharibəyə də hər an hazır olmalıyıq. Gödərətli ordumuzsa İravandaşı qaynar başlar üçün şübhəsiz daima soyuq duş effektində olacaq. Yaqoşlu qardaş Türkiyədə öz hərbi və hərbi texnoloji qüdrətini və potensialını ilbəil -il artırır. Silah alıcısından silah satıcısına çevrilir. Bu da Azərbaycanın gücünə əlavə güc qatır. Çünki Türkiyənin güc qüdrəti Azərbaycanın qüdrəti deməkdir. Artıq təzə illər başlar başlamaz ordumuz Naxtəvan da ilk təlimini də keçirib. Əslində bu hazırlıqlar bir daha Ermənistanın separatçı ünsürləri Azərbaycan dövləti əleyhinə oyunların bitəcəyi günün uzaqda olmadığı bar aydın mesajlardır. Əgər Erməni toplumun yeni mənasız canlı itkilərə tuş gəlmək istəmirsə, o zaman nə qədər gecdil Bakı və Ankaranın sülh və əməkdaşlıq təkliflərini ikiyəllə dəstəkləməli, üstəlik bizə minnətdar olmalıdır. Təzə il bu xüsusda onlar üçün bəlkə də sonuncu şansı olacaq.